Mən anamın qucağında sevilməyi öyrəndim. Əynim isti, qarnım dolu, gözüm könlüm tox oldu. Mən anamın gözlərindən yaşamağı öyrəndim. Sevənim çox, öyənim çox, istəyənim çox oldu. Bu dilənçi qucağında boy atana nə ümid? Bu qucaqda boy atanın saadəti nə olar? Dilənməyə öyrənmişdən nə qəhrəman, nə igid? Ər övladlar böyüdərmi ya da möhtac analar? Meriyanın qarşısında, mərkəzində Bakının, bədəni ilə şəkiləri, divarları isidən bu ananın qucağında bəla olmuş balanın qəzəbindən qurtulmaq üçün yer gəzirəm indidən. Gözü yaşlı, ac-yalavac, ifunətlər içində boy ataraq, buradan vurub bir gün oradan çıxacaq. Vərəm, vəba, yan ötürsə, ayaq açsa bu körpə, öz dilənçi anasının, vətən deyib şəhid olmuş atasının hayfını saraylardan, villalardan çıxacaq. Mən anamın qucağında sevilməyi öyrəndim. Kim deyir ki, insanoğlu yaman günü unudur? Bir dilənçi qucağında, ortasında Bakının, həm insana, həm torpağa, həm vətənə bir nifrət ayaq tutur.